Rahim Qaraoğlu Tağıyev 10 noyabr 1979-cu ildə Mingəçevir şəhərində anadan olub. Azərbaycan Silahlı Qüvvələrinin giziri 2016-cı ildə aprel döyüşləri zamanı şəhid olub. Ölümündən sonra hərbi xidmətdə fərqləməyə görə 3-cü dərəcəli medalı ilə təltif edilib. Rahim çox qürurlu bir insan idi. Rahim çox gözəl ata idi. Rahim çox gözəl insan idi, ata idi, yoldaş idi. Rahim bir sözlə təsəvvür eləmək mümkün deyil. Çünki o insan ömrünü ailəsinə, uşağına, vətəninə, torpağına, ən sonunda öz canını, öz torpağına qurban verir. Yəni, hətta elə günlər oldu ki, bizim uşaqların bayramı, ad günü biz heç nə görməmişik. Onlar hərbidə, ancaq işdə. Biz ona deyə bilməzdik ki, sən niyə bizi tək qoyursan, ora gecəsən. Çünki bilirdik ki, həyatımız budur. Zəng elədi yolda ki, sabahsı günü idi. Mən gəlirəm, mən beşmiş olum, zaten nə var, hamısını hazırım, mən çıxmalıyam. Dedim, nə olur? Dedi, heç nə bir qabda yemək hazırla, axırıncı dəfə gətirdim, tez qaçaq, ona kartof qızartdım. Oturdu, stol da oradan qoymuşam, stolun başında oturdu, çörəyini yedi, tez tələsik. Çönlü belə bunu qucaqladı, başını sığaladı, dedi, mən gedirəm, ananın bacını səmanət edirəm. Ola bilsin ki, gəlməyəm. Yenə həmişə olub, ondan qabaq da bir dəfə olub, bir həftə gəlmədilər. Dedik, yəqin yenə elə bir şeydir, daha təlim demək, nə demək, ağlımıza gətirmədik ki, yəni cavabımız sonda bu olacaq. Bunu qucaqladı, sonra bunlarla görüşdü amısından, qapıdan çıxandı, çöndüm belə arxasından baxdım, dedim, nə olub, dedi ki, bilmək olmaz hələ nə olacağını. Dedi, düşdü, getdi. Getdi, sabahısı günü dərsdən hazırlıqsız gəlmişdi, qiymətini aşağı almışdı. Zəng elədim ki, hayran, bəs belə bilə, Nihat dərsini oxumayıbdır, incidir məni. Açdı telefonu, dedi, ver Nihata telefonu, götürdü, elə bir hiss eləmişdi. Bu insan hiss eləmişdi, çox qayıtmayacaqdı. Açdı telefonu, Nihatla danışanda qayıtdı Nihata ki, gördüm Nihatın gözü dolub, dedim, nə olur, niyə elə baxdım. Dedi, bəs atam dedi ki, olsun ki, mən qayıtmadım, ananı incitməyin, anaya da bir şey olsa, bəs sizə kim baxar? Yəni, Rahim Bəy Xüsala xanım qeyd elədi, 18 il xidmət etmişdi. Yəni, sırf ixtisasına, seçdiyi peşəsinə uyğun olaraq çox gözəl tankçıydı Rahim. Bayaq deyildi, tankı söküb yığırdı. Yəni, bu elə-belə gəlməsin, bu həqiqətən deyilən bir sözdür. Yəni, mükəmməl bilirdi öz peşəsini, öz sənətini. Yəni, o talış istiqamətində, talış yüksəkliyi uğrunda belə bir mif yaratmışdılar da Ohanyan xətti, yarılmaz müdafiə, yəni düşmən tərəfdə belə bir təbliğ olunurdu ki, yarılmaz, qırılmaz müdafiəmiz var. Yəni o müdafiəni ilk yaranlardan da, öz tankı ilə keçənlərdən də biri Rahim idi. Hansı ki, heç yarım saat müddət çəkmədi, onların öyündükləri o müdafiə xəttini yardılar. Yəni onlardan da biri Rahim idi, Rahimin idarə etdiyi o tankın heyəti idi. Sırf Rahimin özünün istəyi idi. Rahim üçün o döyüş, Rahimin arzusuydu. Vallahi bax, bəzən deyirlər ki, söz üçün, mən bunu söz üçün demirəm, hətta mən həkimdən gəlirdim. Axırıncı dəfə məni həkimdən gətirdi, biz tərəfdə bu, arxa tərəfdə balinsa var. Yolu keçəndə, dedim, maşınla sürətlə keçir, dedim, yavaş keç. Qayıtdı ki, ölməyimdən qorxmuram, bizə şəhid olum öləndə.